ABŞ-da qəribə olay yaşanıb. Big Az Milli Az İstinadən xəbər verir ki, ABŞ-ın Montana ştatında yaşayan 20 yaşlı Samantha Ray Mears keçmiş sevgilisinin evinə zorla girib, onu zorlayıb. Keçmiş sevgilisinin evinə zorla girərək onu bıçaqla hədələyib. Cinsi əlaqədə olmağa məcbur edən 20 yaşlı qadına hökm oxuyub. Samantha 20 il müddətinə azadlıqdan məhrum edilib. Lakin o, cəzasını həbsxanada deyil, ruhi əsəb dispanserində çəkəcək. Zərər çəkənin iddiasına görə, 20 yaşlı Samantha oğlan evdə olmayan vaxt onun mənzilinə zorla girib. Sevgilisi otağına girən zaman onu bıçaqla hədələyərək paltarını soyunmağa tələb edib. Sonra da onunla cinsi əlaqəyə girib.